Hakim etiraf altını kapalı sehimler cemiyetinin emektaşlarının maaşları artırılıb. Modernas haber verir ki, artım barədə qərar ötən ay verilsə də, edilən artım yanvar və fevral aylarına da şamil ediləcək. Bakı Metropolitenin Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov da maaş artımı ilə bağlı xəbəri təsdiqləyib. O bildirib ki, Bakı Metropolitenin Qapalı Səhmdar Cəmiyyətinin sədri Zahir Hüseynovun müvafiq əmrinə əsasən əmək haqları 20% artırılıb. Əmr mart ayında verilib. Buna baxmayaraq artım yanvar və fevral aylarına da şamil edilir deyə o qeyd edib.